Salam əziz ballar, hər birinizi xoş gördük. Böyük summativ qiymətləndirməni davamlı izah edirəm. Məsuliyyət sözünün sinonimi nədir? Məsuliyyət sözü bərabər cavabdehlik. İyirmi beş yaşında olan insanın Azərbaycan Respublikasının vətəndaşı olmasını onun hansı sənədi təsdiq edir? Şəhadətnamə, şəxsiyyət vəsiqəsi, tibb baraj. Əlbəttə ki, bu şəxsiyyət vəsiqəsidir. Şəhadətnamə uşaq doğulanda verilir, amma daha sonra bizə böyüdükcə təbii ki, lazım olan şəxsiyyət vəsiqəsidir. Tibbi araşdansə, sadəcə insan sağlamlığı haqqında olan bir araşdır. Daxili İşlər Nazirliyinin əsas funksiyası hansıdır? Qocalara, ailələrə, çoxuşaqlı ailələrə maddi yardım göstərmək. Bu dövlət sosial müdafiə fondudur. Dövlət sosial müdafiə fondu. Heyvanlar aləmi, atmosferi, təbii sərvətlər nəzərdə saxlamaq, təbii sərvətlər nazirliyidir, bu da olmur. Daxili İşlər Nazirliyi qanun və insanların hüquqlarının pozulmasının qarşısını alır ki, qanunların və insanların hüquqlarının pozulmasının qarşısını alır. Hansı dövlət orqanı işləmək qabiliyyəti olmayanlar yaşayabilməsi üçün şərait yadır? Səhiyyə Nazirliyi bu tip sahəsinə əlaqəli. Sosial müdafiə fondu. Bəli. Qaçqın və məcburi köçkünlər iş üzrə dövlət komitəsi. Bu da olmuş. Uşaqlar işləmə qabiliyyəti olmayan insanlara kömək edən sosial müdafiə fondu. Dövlət büdcəsi nədir? Baxaq. Dövlət büdcəsi müəyyən dövr üçün gəlir və xərcləri əks etdirən maliyyə sənədidir. Bu doğrudur. Ölkədə fəaliyyət göstərən müəssisələrin, adi işləyən vətəndaşların verdiyi vergilər, xeyir, xalqın tələbatını həyata keçirmək üçün xərclər, gəlir və xərcləri əks etdirən maliyyə sənədidir. Uşaqlar, ədəb-ərkan qaydalarına riayət edən insan ilkin olaraq kimə hörmətlə yanaşmalı? Təbii ki, insan özünə bilincə hörmət eləməlidir ki, daha sonra ətrafındakı insanlara hörmət etsin. İstihlakçı sözünün mənası nədir? Cəmiyyət üzvlərinin ehtiyacını ödəmək üçün məhsul hazırlayan şəxs bu istehsalçıdır. Məhsul satan şəxs xeyir, məhsulları alıb istifadə edən şəxsə istehlakçı deyilir. Peyğəmbərimiz ilk vəhvi harda etmişdir? Evində, Mədinədə, Hirə dağında, əlbəttə ki, Hirə dağındakı mağarada. Sığorta nə üçün vacibdir? İnsanlar əmək haqqı vermək üçün. İnsanların arxayın yaşaması üçün, insanlar tərəfindən keyfiyyətli məhsullar əldə etmək üçün. Əlbəttə ki, uşaqlar, sığorta bizim həyatımızda vacib faktorlardandır ki, insanlar rahat yaşaya bilsin. Məsələn üçün, bu il mən bir əkin yeri icarəyə götürmüşəm, amma narahatam ki, bəs birdən mən əksəm, təbii bir fəlakət baş versə, sel olsa, çoğun olsa, mənim əkdiyim məhsul zay ola bilər. Və mən bunu əkib əkməmək barəsində tərəddüd edirəm. Mən ziyan, yəni mənə ziyan olsa, mənim maddi ziyanımı kim qarşılayacaq? Bax, sığorta bunun üçündür. Eyni zamanda insan evini, maşınını, müəyyən bir əmlakını sığortalayır. Nəyə görə BMT? BMT, yəni uşaqlar Birləşmiş Millətlər Təşkilatı, Uşaq Hüquqları Konvensiyası adlı sənədi qəbul etmişdir. Bir çox ölkələrdə uşaqlar aclıq çəkir, təhsildən kənar qalır. Bu qalsın. Valideynlərin vəziyyətini yaxşılaşdırmaq üçün xeyir, dövlət valideynləri valideynin hüququndan məhrum edə bilsin deyə xeyir. Uşaqlar, bilirsiniz ki, bir çox ölkədə aclıq və səfalət baş verir. Bəzi qızlar, bəzi ölkələrdə təhsildən kənarda qalır. Bu səbəbdən Birləşmiş Millətlər Təşkilatı belə bir konvensiya qəbul edib uşaqların hüquqları haqqında. Heç bir əvəz gözləmədən dostuna hər hansı bir işdə kömək etmək, fədakarlıq, cavabdehlik, təmənnasızlıq. Uşaqlar, fədakarlıq özünü bir yılda qurban verməkdir. Cavabdehlik məsuliyyətdir. Təmənnasızlıq isə heç bir təmənna güdmədən, mən bir insana yaxşılıq edirəmsə, gözləmədən dostuma kömək edirəmsə, bu təmənnasızlıqdır. 12-ci sual, hansı nümunədə mühümatçılıq əks olunub? Qara pişiyi digər pişirlərdən fərqləndirmədən yedizdirmək. Əgər fərqləndirib qara pişiyi ayırmış olsaydı, deyərdik ki, qara pişiyi deyir qabamdan keçdi, işlərim bugün pis gətirəcək. Burada ayırmırdı, heç bir problem yoxdur. Fala baxma,
Sonra kartlar bizim həyatımız haqqında bir məlumat verə bilərmi? Verə bilməz. Amma insanlar karta inanır. Bu mühümmatçılıqdır. Namaz qıldıqda Məkkə tərəfə dua etmək. Bilirsiniz ki, namaz qılan insanlar Məkkəyə tərəf, Məkkə yəni İslamın mərkəzi qəbul edir. Ona görə namaz qılanda o tərəfə doğru dönüb namaz qılınır. Mühümmatçılıq isə məsələn, tək səbir gəlir, işim yaxşı gəlməyəcək məsələsi üçün qara pişik qabağından keçir. Yəni boş-boş şeylərə inanır. Fala baxmaq da yəni fala baxıb nəyisə inanırsansa, bu da mühümmatçılıqdır. İstehlakçı hüququnun istehlakçı üçün faydası nədir? İstehlakçı hüququnun istehlakçı üçün faydası nədir? Bu hüquq istehsal olmuş məhsulu əlverişli qiymətə satmağa imkan verir. Xeyr. Hər bir insanın yaşamaq, sağlamlığını qorumaq, normal fəaliyyət göstərmək hüququ var. Xeyr. Bizdə istehlakçının faydası nədir? Hüquq istehlakçı hüququndan danışılır. Bu hüquq istehlakçının sağlamlığını, ona ziyan gətirən mallardan qoruyur. Bu C variantı olacaq. Nəyə görə BMT uşaq hüquqları konversiyası sənədi qəbul etmişdir? Çünki bir çox ölkələrdə yaşayan uşaqlar acılıq çəkir, təhsildən kənarda qalır. Bəyəkçi suallardan da təkrar sualdır. İstehlakçı sözün mənası nədir? Bəyək bu da yenə təkrar olunan bir sualdır. Məhsulları alıb istifadə edən şəxsdir. Sığorta nə üçün vacibdir? İnsanların arxayın yaşaması üçün, bu da təkrar sual olduğu üçün. Keçirəm. Azərbaycan Respublikasının ümumi təhsil hansı mərhələrdən ibarətdir? Biz ibtidai təhsil bilirik. 1-ci sinifdən 4-cü sinifə qədər. Orta təhsil 5-dən 9-a qədərdir. Deməli, tam orta təhsil isə 9-11-ci siniflərdir ki, baxırıq, o da C variantı götürəcək. Burada bir kiçik yanlışlıq olubdur. 10-11 götürək bunu. Doğru cavab C variantı olacaq. Azərbaycanda əvvələr yalnız kimlər təhsil ala bilir? Təhsil hüququ haqqını ödəyə bilən ailələrin uşaqları, məktəbli forması olan uşaqlar, məktəblər hamı üçün idi. İndi hamı üçündür məktəblər, amma əvvələr məktəb hamı üçün deyildi. Kimin maddi imkanı vəziyyəti yaxşı idi, o uşağını oxuda bilirdi. Amma bizim dövrümüzdə isə dövlət pulsuz şəkildə məktəblər açır, kitablar, dəstiklər, hər şey şagirdlərə pulsuz şəkildə təmin olunur. Hansı səbəblərə görə kağızdan hazırlanmış kitablar, gil lövhələr, papirus və pergamentdən hazırlanmış kitablardan daha geniş yayılmışdır? Nə səbəbdən? Kitabda yazmaq daha əlverişlidir. Pergament, papirus, gil lövhələrdə yazılmış kitablar çox böyük olur, çox yer tutur, bahalıdır. Elə doğru cavab bu olacaq. Bütün cavablar düzdür. Xeyr, B variantı daha uyğun və məqsəd uyğundur. Müasir dünyada hər bir ölkənin gələcəyi nədən asılıdır? Neftin qiymətindən, ölkədəki təhsilin səviyyəsindən, ölkədəki təbii sərvətlərdən. Uşaqlar, ölkədəki neft, təbii sərvət hər bir şey tükənə bilər. Bitib qutarır, nə vaxtsa bitə bilər. Amma insanın təhsili olduğu zaman, ölkədəki insanların təhsili olduğu zaman, o insanlar hər bir şey edə bilir. Yəni, bir ölkəni məhv etmək istəyirsəniz, elə birinci təhsilini məhv etmək kifayət edir. Bunu unutmayın, ona görə hər bir ölkənin gələcəyi, deyilir, bizim uşaqlar bizim gələcəyimizdir. Ona görə onu biz qorumalıyıq, onlara yaxşı təhsil verməliyik. Səbəb nədir? Sizlər bizim gələcəyimiz. Siz indi yaxşı təhsil alsanız, bu o deməkdir ki, gələcəkdə bizim həyatımızda bir o qədər yaxşı olacaq. Hələlik, əziz balalar, növbəti videolarda artıq mən digər fənləri izah edəcəm.